Tərki dünya olmaq insanların şərindən qurtarmaq deyil. Tərki dünya olmaq insanları öz şərindən qurtarmaqdır. Yazıcı, kinosenarist, teleaparıcı və ən nəhayət köhnə Azərbaycanlı Orxan Fikrətoğlunun yenicə çapdan çıxmış Ölüm Ətin adlı romanı bu fikirlə başlanır. Bu roman post-sufi janrına aid ilk romandır. Sadəcə 8-ci kitabımdır, amma haçandır mən televiziyadaydım, yəni vətəndaşlıq görəvindəydim. Yazı yazmırdım. Ona görə bu əsər mənim üçün, bu roman mənim üçün çox, necə deyimsə, elə bir yeni nəfəs kimi bir şeydir. İkinci nəfəsin açılması kimi bir şeydir. Bu romandır, post-sufi romanıdır. Azərbaycan coğrafiyasında yaşayan bir ziyalının bir əsr ərzində Azərbaycan xalqının keçdiyi bütün eqro dağlardan, təbət bulatlardan, döngələrdən, dönümlərdən əldə etdiklərini düşünən bir ziyalının, özü böhran şəraitində, ruhu böhran şəraitində yaşayan bir ziyalının fikridir, yəni həyatıdır. Yenicə çapdan çıxmış romanının stilistik baxımından da yeni olduğunu deyən müəllif bildirdi ki, əsər tarixi, sürreal, postmodern, real, magik realizm bir sözlə dünyada olan bütün roman janrlarının qarışığından ibarətdir. Bir nəfər gəlir, müəlliminə deyir ki, mən roman yazmışam. Roman əski əlifbada yazılıb. Müəllim də əski əlifbanı bilmir və mən sübut eləməyə çalışıram ki, bizim bütün tariximiz, bütün ənənəmiz, fəlsəfəmiz filan hamısı həmən bu əski əlifbada qalıb. Və bu iki əsrdə yazdıqlarımız, dünyadan öyrəndiklərimiz daha çox bizə ölü mətn yazmağa, yəni ölü mətnə xidmət etməyə şərait yaradıb. Bax, bunu düşünür Ziyalı və 7 müxtəlif şəraitdə, 7 müxtəlif sujetdə elə əsərin qəhrəmanı da özüdür. Çünki ancaq özünü düşünür. Finalda da aydın olur ki, elə bu oğlan da bunun özüymüş. Sevgi bəxtdir. Görürsən, bir axmağın da başına gəlir. Sevgi qızılca kimi bir şeydir. Ada gəlir. Keçici deyil. Sən heç sevmədinmi, ustad? Bu fikirlər Orxan Fikrətoğlunun romanda sevgi haqqında fikirlərindən bir neçə kəlməsidir. Mən istəyirəm bütün dünya anlasın ki, bizim içimizdə böyük bir sevgi var. Biz sevgi daşıyıcısı olan bir millətik. Bu sevginin adı sufi sevgisidir. Orxan Fikrətoğlu romanının əsas mahiyyətini məhz belə izah edir. Bu romanının maraqlı film mövzusu olacağını da söyləyən Orxan Fikrətoğlu, mənim bütün əsərlərimdə kinematografik dəyərlər var. Mənim nəsrimdə kino var. Çünki mən belə demək mümkünsə, kinoda böyümüşəm. Və çox güman ki, bu əsər də rejissorların diqqətindən kənarda qalmaz deyir. Yaradıcılığından vətən sevgisi, Qarabağ dərdi qırmızı xətt kimi keçən Orxan Fikrətoğlunun bu romanında da erməni türk davası, erməni qadınının türk kişisinə olan sevgisi özünə məxsus şəkildə yer alıb. Əsərin bütün xırdalıqlarını açmaq istəməyən müəllif oxuculara yeni əsəri oxumağı tövsiyə etdi. Ülviyə Sənqızı, Vüsal Vidadoğlu, Sənət Xəbər.